aktrisa Fatma Girik xəstəxanaya aparılıb. Bir az axşamaza istinadən xəbər verir ki, yeriməkdə çətinlik çəkən sənətçinin Ankaraya aparıblar. Həkim Girikə 4 həftə müalicə almağı məsləhət görüb. Qeyd edək ki, Fatma Bodrumdakı evində əvvəl bir neçə dəfə yıxılmışdı. Bu qazalardan birində o bud sümüyünü qırıb. Girik fevralda da beyin əməliyyatı keçirib.